Dövlət Məşğulluq Agentliyinin xətti ilə 100-ədək şəxs Ağdam Sənaye Parkında fəaliyyət göstərən müəssisələrdə işlə təmin olunub. Həmin şəxslərin əksəriyyəti ətraf ərazilərdə məskunlaşmış keçmiş məcburi köçkünlərdir. Bu ildən etibarən Ağdam rayonunun Məşğulluq Agentinə işsiz kimi qeydiyyatdan keçmişdim və tez bir zamanda Məşğulluq Agentinin əməkdaşları tərəfindən işə cəlb olundum. Həmçinin də deyə bilərəm ki, istədiyim bir işə nail oldum. Hal-hazırda doğma torpağım operator kimi çalışıram və bu iş mənim üçün həm qürur verici, həm də sevindirici bir haldır. Müraciət elədim və Məşğulluq Agentliyi də mənim işinə təmin elədi. Burada biz metal konstruksiyalarından bizim gözəl tikilən evlərimizə lazım olan məhsullardan qapılar, müəccərlər hazırlayırıq və yığım prosesində iştirak edirəm. Və ona görə də biz hər zaman çalışırıq ki, orada tikilən evlərin hər bir avadanlığını lazımı qaydada gözəl bir konstruksiyada çatdıraq. Dövlət Məşğulluq Agentliyinin Ağdam Sənaye Parkı ilə birgə əməkdaşlığı çərçivəsində həmçinin 60-ədək şəxs peşə hazırlığı kurslarına cəlb edilib. Kursu başa vuran şəxslərin bu müəssisələrdə işlə təminatı da nəzərdə tutulub. Həyata keçirilən məşğulluq tədbirləri bununla da yekunlaşmış. İşə götürənlərin təşviq olunması ilə bağlı əmək haqqının birgə maliyyələşməsi proqramı həyata keçirilir. Hansı ki, Ağdam Sənaye Parkında yerləşən müəssisələrlə artıq 8 vətəndaşımızın əmək haqqının birgə maliyyələşməsi çərçivəsində işlə təmin olunması həyata keçirilmişdir. Həyata keçirdiyimiz digər tədbirlərdən biri isə əmək yarmarkalarının təşkil olunmasıdır. Əmək yarmarkaları iş axtaran işsiz şəxslərlə işə götürən vahid bir platformada qarşılaşdırılması, görüşdürülməsi istiqamətində aparılan tədbirlərimizdəndir. Bu tədbir nəticəsində iş axtaran şəxslər işə götürənlərə müraciət edirlər və onların məşğulluq imkanları qiymətləndirilərək həmin müəssisələrdə işlə təmin olunması prosesi sürətlənilmiş olur. Xatırladaq ki, Ağdam Sənaye Parkı işğaldan azad edilən ərazilərin dirçəldilməsi, Qarabağın sənaye potensialının reallaşdırılması, sahibkarlığın dəstəklənməsi ilə yanaşı, əhalinin məşğulluğunun təminatında da mühüm rola malikdir.